Elə bilirsiniz, özünüz gəlmisiniz bura. Kim elə bilir ki, özü durub gəlib bura? Heç kəs özü gəlməyib. O darıxıb çağırıb. Onun eşqinin cazibəsinə müqavimət göstərənməmişik gəlmiş. Bizdən olsa gəlib çıxanməzdi. Bu həyatı ki mən yaşayıram, mən bura gəlib çıxa bilməzdim. And olsun xanım Zəhranın haqqına ki, mən burada bu sözləri hal yaratmaq üçün demirəm, həqiqətdir bu. Biz gəlib çıxa bilməzdik. Darıxıb görmək istəyir, çünki anamız can verir bu günlərdə. Anamız xanım Fatimə Zəhranın can verdiyi günlərdir. Mən görmüşəm, analar can verəndə balalarını toplayır, danışa da bilməyəndə bir-bir baxır üzlərinə. Hətta mən görmüşəm dünyadan köçən balalar olub, şəklini gətiriblər ki, baxsın. Can verə bilmir də, çətin olur. Şəklinə baxsın. Toplayıb bizi ki, bizə nəzər eləsin, bizə baxsın. Mənalı baxışları ilə. Heç vaxt bu məclisdə deməyin, xanım mənə nəzər elə. Nəzər eləyib ki, buradasan. Nəzər eləyir də elə indi. Xanım bizə nəzər elə deməyin, xoşları gəlmir. Deyin daha çox nəzər elə. Bura yarışdır axı. Mən istəyirəm ən əziz övladın olum. Ən çox istədiyim balalarından olum. Çox nəzər elə mənə. Qiyamət günü olsun, görəcəksiniz ki, bəziləri bizdən çox qabaqdadır. Soruşacağıq, ay balam, bunlar niyə xanım Zəhraya bu qədər yaxındır? Cavab verəcəklər ki, bunlar xanımdan çox istədilər ki, çox nəzər eləsin. Vəssalam, səndən fərqi bu idi. Onda deyəcəksən ki, vay olsun mənim halıma. Əlimizi başımıza vuracaq ki, kaş mən də istəyərdim. Adam istəməz xanım Zəhranın ən əziz övladı olsun, elə bir ananın. Niyə istəmədik bəs?